yaşadığımız ortam da önemlidir. Bu kimyəvi məhsullarla o kadar təmasdadır. Ve deyende ki xanıma, siz çok tez-tez saç boyası edirsiniz. Bəli deyir, yani gözel görsənmək istedim. Gözel görsənmək istediğimiz zaman biz sağlamlığımızı təhlükə altına da koyuruq. Yani artık autoimmün tiroiditlerin çox alması ki bunlar hamısı kökəlirlər və sonra bunların arıqlaması çətindir və səbəb axtaranda nədən oldu bu belə və bəzən ikinci bir çox ciddi səhvlər də var. Belə insanların müalicə terapiyası da səhv gedir. Yəni tiroid panelində artıq düzgün differensiasiya etməyəndə bu insanlara belə deyək, yod ağırlıqlı müalicə terapiyası var ki, onunla müalicə edirlər. Əslində sən demə bu kateqoriyanı ümumiyyətlə yoddan qorumaq lazımdır. Amma səhv müalicələr gedib düzgün araşdırma etməyəndə yod da verilir. Yəni o kadar burada xırdalıqlar var ki, sən demə bu insan əslində biz həmişə söylüyoruz, yod nədir? Yod çox vacib maddədir. Sağlam tiroidi olana ümumiyyətlə yod lazımdır, yod ağıldır, yod zəkadır, yodlu bəslənməli. Amma artıq elə mərhələ gəlib ki, dediyim kimi o Hashimoto forması vs. burada biz onu yoddan belə qorumalıyıq.